ABŞ Konqresində nəhayət 61 milyardlıq Ukraynaya yardım paketinin keçməsi həqiqətən də vəziyyəti dəyişəcək. Bir mənalı şəkildə dəyişəcək. Hətta mən sizə deyə bilərəm ki, bu yardım paketi Prezident Biden tərəfindən Konqresə təqdim olunduğu ilk mərhələdə, məsələn, ötən ilin oktyabr ayında qəbul edilsəydi, bu dərəcədə effektiv olmayacaqdı. Görürsünüz, bax ona görə deyirlər ki, hər pis işin yaxşı tərəfi də var. İlk baxışda əlbəttə ki, bu 6 ay ləngimə Ukraynaya böyük acılar yaşatdı. Ukrayna böyük itkilər verdi. Həm cəbhə xəttində itkilər verdi, həm deməli, bir sıra şəhərlərinə, hətta elektrik stansiyalarına, istilik elektrik stansiyalarına, enerji mərkəzlərinə bombalar düşdü, ağır itkilər verdi. Amma strateji olaraq bu zaman Ukraynanın xeyrini işlədi. Nəyə görə? Çünki Avropa qolunu sıvırıb girdi meydana. Avropa İttifaqı həmin bax bu ABŞ Konqresində problem yaranana qədər bu qədər yükün altına çiynini vermirdi. İndi görün nə vəziyyət yarandı. Bir tərəfdən deməli Avropa İttifaqı ABŞ-sız Ukraynanı xilas eləməyə hazırlandı və ona görə də üzərinə çox böyük yüklər götürdü. Baxın, uzaq vuran raketlərdən artilleriya mərmilərinə qədər, hava hücumundan müdafiə silahlarına qədər hər şeyi təmin eləməyi özlərinə götürdü və çox böyük miqdarda pul ayırdı. Bax, bu günə Avropa qurumlarının hamısının birlikdə Ukraynaya ayırdığı və hələ istifadə olunmamış, yəni istifadə olunanları mən çıxıram, vəsait 67 milyard avrodur. Yəni, haradasa 70 milyarddan 75 milyarda yaxın dollarla çevirəndə puldur. Yəni, ABŞ Konqresində ayrılan vəsaitdən daha böyük puldur. Və üstəlik, deməli, məhz o ləngimə səbəbindən başqaları da çiyinlərini verdilər yükün altına. Elə təkcə Yaponiya 12 milyard pul ayırıb. Kanadanın, Avstraliyanın, digərlərinin yardımları ilə, deməli, indi Ukraynaya yardımlar o qədər çoxalıb ki, üst-üstə Ukraynaya artıq qərarı verilmiş, amma xərclənməmiş pul vəsaitlərinin həcmi haradasa 140-150 milyard dollar həcmindədir. Bilirsiniz, bu nə qədər böyük vəsaitdir? 140-150 milyard qədər vəsait hələ xərclənməyib, amma artıq siyasi qərarı var. Baxın, deməli, buna görə bu həddindən artıq önəmli bir qərardır. İkincisi, bu qərara yalnız ayrıca baxmaq lazım deyil. Bu qərara ümumi kontekstdə baxmaq lazımdır. Görün, bu günlərdə başqa hansı addımlar atıldı Rusiya-Ukrayna savaşı ilə bağlı. Böyük yeddilərin xarici işlər nazirləri görüşdülər, üzərlərinə öhdəlik götürdülər ki, Ukrayna səmasının müdafiəsi üçün hava hücumundan müdafiə sistemləri ilə təchiz edəcəklər. NATO-nun deməli, daimi nümayəndələri toplandılar, üzərlərinə öhdəlik götürdülər. Avropa İttifaqı Şurası xüsusi iclas keçirdi ki, Ukrayna səmasını qorumaqdan ötürü biz nələr eləyə bilərik və Almaniya üzərinə liderlik götürdü. Almaniyanın lideri ilə xüsusi bir koalisiya yaranıb ki, Ukraynanı hava hücumundan müdafiə sistemləri ilə təchiz etsinlər. Təsəvvür edin ki, müharibənin 2 il, 2 ayı arxada qalıb. O nəhəng yardımların ayrılması arxada qalıb. İndiyə qədər Ukraynanın 3 patriot bateriyası var idi. İndi isə birdən-birə artıq ona əlavə 7 bateriya, deməli, Patriot bateriyası hava hücumundan müdafiə sistemi verməyə hazırlaşırlar. Almaniya artıq birini ayırıb, digərlərinin 4 milyard avro birdən-birə Hollandiya ayırıb ki, pulunu biz verəcəyik, tapın biz alaq onu. Və digərləri də artıq ilkin razılaşmanı əldə ediblər, dövlətlərin hələlik adı çəkilmir, amma artıq Almaniya kansleri Scholz elan elədi ki, biz onu tapıb verəcəyik. Daha 6 Patriot bateriyası, hava hücumundan müdafiə sistemi Ukraynaya veriləcək. Bilirsiniz, bu nə deməkdir? Ukrayna hava məkanını 10 bateriya Patriot müdafiə edəcək. Bu Patriot sistemlərinin bir bateriyasından ötürü dövlətlər necə xahiş minnət edirlər? Təsəvvür edeyim, məsələn, uzun illər Türkiyə, ABŞ arasında gərginliyə səbəb olmuş, demək, həmin o Patriot bateriyalarından 2 bateriyadan söhbət gedirdi. Və onun əvəzində onu ABŞ satmayanda Türkiyə alıb S-400-ün 2 bateriyasını. Yəni burada batareya orada kompleksdir. Burada demək 4-dən 8-ə qədər atış sistemləri var.
ümumi böyüş deməli, radar sistemi var, komanda mərkəzi var. Yəni divizyondan gedir söhbət. Bir atış sistemindən getmir söhbət. Və beləliklə, əgər onun iki batareyası Türkiyə kimi dövlətlə ABŞ-ın arasında 5 il, 7 il davam edən gərginliyə səbəb olubsa, indi onun 10 batareyası Ukraynaya verilir. Təsəvvür edirsiniz bu nə deməkdir, əziz həmvətənlər? Bu o deməkdir ki, Rusiyanın atacağı ən müasir raketlər də, o cümlədən vurulması kifayət qədər çətin olan həmin o ballistik raketlər də vurulacaqlar artıq. Digər müdafiə sistemləri də verilir Ukraynaya, əlbəttə ki, deməli, həm bu patriotların analoğu olan fransız, italyan sistemləri var, SAMT, onlar verilir. Həm IRIS-T, alman sistemi verilir, həm deməli, NASAMS-lar verilir. Çoxlu sayda hava hücumundan müdafiə sistemi verilir və F-16-lar da artıq qapıdadır. Təsəvvür eləyin, birdən-birə görün, savaşda nələr dəyişir. Deməli, hələlik 100-ə qədər, amma əslində, deməli, mənbələr deyir ki, 153 arası F-16-lar Ukraynaya verilir. Ukraynanın hava məkanının mühafizəsi birdən-birə 2-3 dəfə daha yaxşı qorunmağa başlayır. O cümlədən təyyarələrin, raketlərin qənimi olan, o cümlədən döyüş təyyarələrin, o cümlədən strateji bombardmançı təyyarələrin qənimi olan həmin o Patriot sistemləri verilir Ukraynaya. Bu tərəfdən isə hələ də istifadə olunmamış 140-150 milyard dollarlıq hərbi yardımlardan söhbət gedir. Yəni, Ukraynanın hər şey olacaq, hər cür silahlar olacaq. Üstəlik, indi Ukrayna artıq nəhayət o səfərbərlik haqqında qanunu da qəbullədi. Ona görə də biz buna ümumi kontekstdə baxmalıyıq. Deməli, siyasi baxımdan Rusiya tam pəcrid olur. İsveçrədən yaxın zamanlarda böyük sülh konfransı, sammiti keçiriləcək. Artıq dünya dövlətlərinin mütləq əksəriyyəti orada iştirakını təsdiq ediblər. Rusiya fakt qarşısında qoyulur. Rusiyanın bütün koalisiyaları dağıdılır. Baxın, münaqişənin ilkin mərhələsində Rusiya ən çox kimə istinad edirdi? BRICS. Nə oldu o BRICS? O dağılmayıb, amma o amorf oldu. Çünki həmin dövlətlərə güya özünü Rusiya ictimai fikrinə, ətrafındakılara güya müttəfiq kimi təqdim elədiyi. Cənubi Afrika dedi ki, amandır, bizə gəlmə, bizə gəlsən Putinə dedilər. Biz məcburuq səni həbs eləyək. Braziliyanın prezidenti dedi ki, bilirsiniz, mən məhkəmənin işinə qarışa bilmərəm. İstəyirsən gəl, amma gəlsən həbs oluna bilərsən. Hindistana belə gedə bilmədi. Yəni, BRICS-dən nə qaldı bəs? Bu, deməli, siyasi baxımdan Rusiyanın iflasıdır. Və nəhayət, Avropa İttifaqı bu günlərdə, deməli, 14-cü sanksiya paketini qəbul edəcək. Bundan əvvəlki qəbul edici sanksiya paketində də Rusiyaya sanksiyalardan yayınmağa kömək edən dövlətlər hədəfdədir. Baxın, deməli, indi o ağır sanksiyaların ikinci mərhələsi, ikinci dərəcəli sanksiyalar gəlir ki, Rusiyaya sanksiyadan çıxmağa kömək eləyənlərin özünə sanksiya gəlir. Elə belə deyil ki, cəmi bu ilin 2-3 ayı ərzində Türkiyə-Rusiya iqtisadi əlaqələri birdən-birə 30% azaldı. Çünki Türkiyə başa düşdü ki, artıq vəziyyət ciddidir və o bir neçə müddət ki, yaxşı vəziyyətdən istifadə elədilər Rusiya ilə ticarətdən, artıq onlara işarə edildi ki, sanksiyalar kimliyindən asılı olmayaraq hamıya gələcək. Ona görə də Türkiyə, əlbəttə ki, böyük qərbin bir parçası olaraq həmin sanksiyalara əməl eləməyə başladı. Amma təkcə Türkiyədən getmir ki, söhbət. Hətta Çin belə məcbur olur o sanksiyalara əməl eləməyə, Hindistan məcbur olur o sanksiyalara əməl eləməyə, Qazaxıstan kollektiv təhlükəsizlik müqaviləsinin üzvü, Rusiya ilə 7000 kilometr sərhəddində olan, bugünkü prezidenti Rusiyanın sayəsində vəzifəsini saxlamış Qazaxıstan məcbur olur o sanksiyalara əməl eləməyə, Ermənistan məcbur olur o sanksiyalara əməl eləməyə. Yəni, paralel, deməli, hər şeyi düşünmək lazımdır. Söhbət təkcə pul ayrılmağından getmir. Pulla bərabər ən müasir silahlar ayrılır, savaşda yeni mərhələ başlayır. Yəni, bir var ki, savaşın, məsələn, Javelinlə, o Çindən atılan granat atanlarla aparılan mərhələsi vardı. Deməli, Stinger, yenə Çindən atılan o güya hava hücumundan müdafiə vasitələri mərhələsi vardı. İndi isə Patriot F-16 mərhələsi gəlir. Atakams 300 kilometrlik raketlər mərhələsi gəlir. Baxın, deməli, Biden administrasiyası özünü çox ehtiyatda aparırdı. Bu, uzaq mənzilli raketlərin verilməsi ilə bağlı, Atakamsların 300 kilometr hədəfi vuran raketlərinin verilməsi ilə bağlı. Konqres o məsuliyyəti götürdü üzərinə
Və indi həmin bu qanuna onu da salıblar ki, ABŞ administrasiyası borcludur ki, Ukraynaya 300 kilometr hədəfləri vuracaq Atakams raketləri ilə təmin eləsin. O biri tərəfdən isə Fransanın rəhbəri ilə başqa bir koalisiya var. Başqa bir koalisiya var uzaq mənzilli raketlərlə Ukraynanı təmin eləməklə bağlı. Yəni artıq ölçülər dəyişir müharibədə. Həmin o Javelin dövrü görün, cəmi 2 il bundan qabaq idi. Amma siz baxın, texnoloji baxımdan müharibə haradan haraya gəldi. İndi isə F-16-lar, Atakamslar, Scalplar, Storm Shadowlar, bunlar hamısı uzaq mənzilli raketlərdir, Patriotlar və nəhayətində elə bir vəziyyət yaranıb ki, baxın, Rusiya hərbi donanması artıq heç bir işə yaramır. İndi ruslar ciddi şəkildə düşünürlər ki, bəlkə o qalan gəmiləri bir yolla Xəzər dənizinə keçirsinlər ki, onları qoruyub saxlaya bilsinlər. Başqa vaxtı güya bu donanmanı güc faktoru sayırdılar. Eləmi? Güya bunlar indi Qara dənizdə meydan sulayacaqdılar. Amma heç buxtadan çıxa bilmirlər ki. Gizlədiblər o gəmiləri bir təhər, amma artıq gizlətməyə yer də qalmayıb ki, Ukraynanın əli çatmasın. Təsəvvür eləyin. Deməli, donanma oradan batır. Bu F-16-ların və Patriotların gəlməsi ilə havadakı Rusiya üstünlüyü də aradan qalxacaq. Və bunların hamısı əlbəttə ki, Rusiyanı çöktürəcək bir prosesdir. Əlbəttə ki, mən Rusiyanın da imkanlarını bilirəm. Bilirəm ki, Rusiyanın resursları çoxdur, insan resursu çoxdur. Rusiya hakimiyyəti də bu savaşa ölümdirim savaşı kimi baxır. Ölümdirim savaşı kimi. Baxın, qərb üçün bu nədir? Qərb üçün dünya düzənini qoruyub saxlamaq, demokratiyanı, azadlığı qoruyub saxlamaq, daha bir müttəfiqi Rusiyanın cənginə verməmək. Qərb üçün budur. Amma Rusiya rəhbərliyi, şəxsən Putin öz komandasına və xalqına deyir ki, bu bizim üçün ölümdirim savaşıdır. Və ona görə də Rusiyanın bütün resursları səfərbər olunur. Təsəvvür eləyin. Hərbi sənaye kompleksində işlənməyə bugün 4 milyon nəfər Rusiyalı cəlb olunur. Onlar gecə gündüz demədən, deməli həftənin 7 günü, 24 saat, 3 növbə ilə işləyirlər, silah istehsal edirlər, orduya insanlar cəlb olunur. Savaş başlayandan sonra Rusiya ordusu ən müxtəlif üsullarla orduya 1 milyondan artıq adam səfərbər edib. Hələ bu ildə həmin səfərbərliyi davam edəcək. Ona görə də yəni mən demirəm ki, belə asanlıqla və tezliklə qələbə olacaq, parlaq qələbə olacaq. Amma artıq proses o əsaslı keçid mərhələsini keçdi. Bu il ayrılmış yardımlar və texnologiyalar, verilən silah növləri və ən əsası ifadə olunan siyasi iradə göstərdi ki, bu müharibədə Ukraynanın məğlubiyyətinə imkan verilməyəcək. Mən xüsus olaraq hansı iradənin altını çizmək istəyirəm? Bir, ABŞ-da bu günlərdə qəbul edilən həmin bu kongresdəki qanunun daha bir özəlliyi ondadır ki, faktiki iki partiya birlikdə bu qanunu qəbul edir. Baxın, oktyabr ayından bəri əsasən respublikaçı kongresmenlər bu qanunun qəbulunu ləngidirdilər. Amma sonda qanunun lehinə səs verənlərin az qala yarıya qədər elə respublikası vardır. Deməli, faktiki, de facto iki partiyalı konsensus çıxdı ortalığa geri gəlmişkən. Bu, deməli, həm Rusiyanın peykləri ki var, böyük ümid bəsləyirlər ki, gələcək seçkilərdə Amerikada hakimiyyət dəyişikliyi olar və güya respublikaçıların hakimiyyəti zamanı vəziyyət dəyişəcək. Bax, onların hamısının biraz belə deyək, başına biraz su belə deyək, tökdü, özünə gətirdi ki, baxın, iki partiyalı konsensus var. Hər iki partiya deyir ki, Ukraynanı məğlubiyyətinə imkan vermək olmaz və Rusiyanın qələbəsinə imkan vermək olmaz. Bu artıq o deməkdir ki, bu qalıcı iradədir. Hələ bugün müxalifətdəykən respublikaçılar da Rusiyaya qələbə verilməsini yaxın buraxmırlarsa, Ukraynanın məğlubiyyətini yaxın buraxmırlarsa, hansı ki bu qələbə onların siyasi rəqibi olan Bidenin mövqeyini gücləndirəcək. Amma baxın, görün, indi də bunu yaxın buraxmırlarsa, sabah iqtidar olsalar yaxın buraxarlarmı? Deməli, bu ümidləri də puç oldu. Avropanın özgüvənin aşağı olmasına, yorulacağına olan ümidlər puç oldu. NATO-nu parçalayacaqlarına olan ümidlər puç oldu. İndi əksinə, nəinki NATO, böyük yeddilik, Avropa İttifaqı, ABŞ-ın hamısının arasında bir böyük bir harmoniya var, siyasi iradə var. Üstəlik, dünyanın digər o tərəddüd eləyən bölgələri, belə deyək, həmin o körfəz ölkələri, İslam ölkələrinin əksər hissəsi, Hindistan, Braziliya, Cənubi Afrika başda olmaqla o qlobal cənub adlandırılan Rusiyanın ümidlə baxdığı ölkələr, onların əksəriyyəti, Sahil Okean hövzələri, hamısı gəlirlər bu böyük
azadlıqdan, müstəqillikdən yana olan koalisiyanın ətrafına gəlirlər. Ona görə də Azərbaycan hakimiyyəti başa düşməlidir ki, dünyadakı trend nədən ibarətdir. Rusiyanın əgər bir il, il yarım bundan qabaq, belə deyək, məğlubiyyəti, belə deyək, bir 70-80% aydın görünürdüsə, bu gün artıq o 90% aydın görünür. Bəlkə də 95-98% aydın görünür. Ona görə də indi bütün dünyadan təcrid olunan, resursları tükənən, hətta Azərbaycanın da köməyinə möhtac olan, Azərbaycanı, əlbəttə ki, mənim canım, ciyərimdir, mən Azərbaycanı küçümsəmirəm, amma Rusiyanın bir vilayəti qədərik biz. Elə ümumi daxili məhsulumuz da, insan resursumuz da. Bugün indi o vəziyyətdədirlər ki, bizim köməyimizlə təcriddən çıxmağa hazırlaşırlar. Bizim köməyimizlə iqtisadi baxımdan ayaqda durmağa hazırlaşırlar. Təsəvvür edirsiniz, indi Rusiyanın heç bir bu müharibədə qalib gəlmə şansı yoxdur. Və nəhayət, bilirsiniz dünyaya nəyin mesajı verildi? Ötən həftənin sonunda ABŞ Kongresində qəbul edilmiş bu 61 milyard dollar maliyyə yardımı, hansı ki onun 150 milyardı hərbə yönələcək birbaşa, o qalan hissəsi iqtisadiyyatla bağlı, büdcə kəsiri ilə bağlı veriləcək Ukraynaya, amma 150 milyardı, 49,9 milyardı hərbiyə yönələcək. O bilirsiniz ABŞ üçün nə qədər puldur? ABŞ-ın ümumi daxili məhsulunun 2% yox, 0,2% qədərdir. 0,2% qədər. Baxın, 1%-in də 5-də 1-i qədəri. Və ABŞ bugün öz ümumi daxili məhsulunun 0,2% ilə dünyanın taleyini həll edə bilir. Rusiyanın taleyini həll edə bilir. Bəs Rusiya müharibəyə nə qədər xərcləyir? Ümumi daxili məhsulunun 7%-ni. Bu 7%-ni xərcləyir, amma həmin müharibənin taleyini ABŞ 0,2% ilə həll edir. Ona görə də heç kimin, belə deyək, başqa bir şübhəsi olmasın. Xüsusilə də bu qanunu qəbul edəndə ABŞ kongresmenləri başqa bir qırmızı xətti də keçdilər. Rusiyanın o dondurulmuş əmlakının da Ukrayna verilməsi ilə bağlı, onun konfiskasiya, müsadirə olunması ilə bağlı qərar verdilər. Bu da bir başqa bir qırmızı xətti və burada da ABŞ Avropaya liderlik elədi, öncülük elədi, nümunə göstərdi ki, çəkinmədən o 300 milyardı da belə deyək, milliləşdirib, müsadirə eləyib, onu da Ukraynaya yönəltmək lazım. Nə deməkdir bu? Bu o deməkdir ki, Rusiyanın indiki hakimiyyəti ilə bütün körpələr yandırılır. Rusiyanın işin indiki hakimiyyətinin qələbə şansı tanınmır. İndiki hakimiyyətin, indiki Rusiyanın məğlub edilməsindən ötürü hər şey edilir və ediləcək. Ona görə də hesab edirəm ki, əlbəttə ki, ABŞ Kongresində ayrılmış bu vəsait o böyük sualı aradan qaldırır və sizinlə tamamilə razıyam ki, bizi qarşıda deməli çox qızmar Ukrayna yayını və payızını müşahidə eləmək gözləyir.